Salam aksakallar, vaxtınız xeyir olsun. Bugünkü gün taksi qiymətlərindən razısınız mı? Mən heç bu dövlətdən razı deyirəm, hələ nə ki taksi qiymətindən. Niyə? Ona görə ki, mən pensioner babayam, mən pensiyamı düzəməli versin, deyim oturum evimdə. Mən burada taksi fəaliyyəti göstərməməliyəm, mən deyim oturmalıyam evimdə, pensiyamı alıb dölənməliyəm. Mənə 360 manat pensiya verir. Qaz pulu, işək pulu, su pulu, zibir pulu yoxdur, mən nə yeməliyəm? Razı heç nə yox taksi üçün. Niyə? Bir dəqiqə şirkətlər qoymurlar biz işləyə. Mən də, məsələn, çıxıram, onların əlində iş yoxdur bizim üçün. İş yoxdur? İş yoxdur. Şirkət burada, məsələn, 28-ə yer 2 manada görür. Bizə də 2 manada getmək sərf edir. Bilinmir onlara da şirkətə, şirkət qazanır. Bəli. Sürücü heç nə qazanmır. Bəzi vətəndaşlar deyir ki, taksi sürücüləridir, qiymətinin aşağı olduğu halda yenə də işləyirlər. Deməli, onlara sərf edir, sual. Belə düşünən vətəndaşlara cavabınız nə olardı? Mən onlara deyə bilirəm, onlar ola bilər nökər işləyirlər, o 10.000 qapısında nökər işləyirlər. O suala mən cavab verəm, mənə bax. Hərə özünə tükətdir, ola bilər ki, hərə bir günə dağışa bilər. Bugün mən heç hələ benzin pulunu çağırda bilməmişəm. Özüm Məşrağı kəndində yaşayıram. Gəlmizə mən benzin pulunu çağırda bilməmişəm. Pensiya da vermirlər. Neylə dolanım bilmirəm. Neylə yaşayam. Pensiya niyə vermirlər? Yaşını çatmıyor pensiya yaşını? Çatır. Deyir ki, sığorta sistemin yoxdur. Sığorta sistemin yoxdur. Ona görə pensiya vermirlər. Hə. Siz də məcbur bir yaşda taksi işləyirsiniz yəni? Hə, məcbur taksi işləyirsiniz. Hə, bugünkü taksi qiymətdə taksi verir. Saat 6-dan kəsdirmişəm deyəm Koroğlunu, 7 manat pul işləmişəm. Səhər 6-dan? Səhər 6-dan, bax indi saat neçədi? Göy saat olar da bir 4 olar aranızda, 4-ə yaxın. Bax ona kimi 7 manat pul işləmişəm. İndi bugün 2 manat 60 qəpik siqara etdi, bax deyək, bax rotman çəkir. Rotman çəkir, çikəliyə bəlli bəlli. 2 manat 60-dı, 10 qəpikdə bir 20 qəpik qalxı. Bu da qalxı, bu da qalxı. Bütün hər şey qalxır, dədə. Bir dənə bu taksi ölü vəziyyətində qalır. Allah eləsin bu benzini 2 manat, 3 manat eləsinlər. Görək ki, bu taksiyə də belə olacaq. Bütün 2 manatlıq, 3 manatlıq şeylər olub 5 manat. 6 manat taksinin harası taksi ölü şirkətlər çıxıb bir-birinin rəqabət eləyirlər. Rəqabət. Taksi buradan Biləcərə 2 manat 80 qəpik yazır. Kənoğlu metrosuna Biləcəriyə. Hə, 2 manat 80 qəpik. Bunu gedim mən Biləcərə, qayıdım bura, onu da verim sokarız da trafikasına, çıxım gedim açsız oturum evdə. Dolanırdı. Gücdən bəla ilə də olsa dolanırdı. Yəni, damma olmaz ona ki, bir də görsən yaxşı olur, bir də görsən pis olur, amma çox vaxtı pis olur yəni. Aylıq nə ilə qazanırsın primiyada? Aylıq haradasa 500 də olur, 200 də olur, 700 də olur, yəni bilmək olmur onu. O vətəndaşların yəqin ailəsində heç kim taksi işləmir. Mən belə başa düşürəm. Bir də ki, belə sərf edir, şirkətlərin öz maşınları var. Taksi şoförlərinə nə qədər boykot eləsə də, xeyri olmadı, ona görə ki, öz şirkətlər öz maşınlarını yola bıraxdılar. Yəni, onlar işləyirlər maaşa. Yəni, onlar da ki, necə gəldi işləyirlərdir. Yəni, konkret, mənə çatmır ki, onlar necə işləyirlər. Səhər tezdən çıxırlar, bir dəfə bir saat abed olur, axşama kimi işləyirlər, saat 10-a kimi ya 12-ə kimi, bax, elə işləyirlər. Mən başa düşünürəm ki, bu nə tək işdir? Mənə çatmır, həqiqət çatmır. Bu insan deyil, robotdur. İş saati yoxdur yəni orada. İş saati yoxdur, bir saat abed var. Öyle ki, proqramı da açıq qoymalısın, bağlamaq olmaz. Bağladın, cərimə gəlir, maaşdan çıxır. Yəni, mən işlədiyimi deyirəm də, yəni ona görə də, mən belə başa düşürüm, şəxsi maşınla işləyən uşaqların heç biri mənə ilə gəlsin, razılıq deməz. Gül kimi işləyirdik, daha bu şirkətləri kim çıxartdı mənə çatmır. Yanıb işləyirdik, gəlirdi müştəri, danışırdıq, qiymətləşirdik, gedirdik. Bir də o şeylər gəldi, o ingilis maşınları. Onlar da gəldilər heçsən. Biz onlarla da biz, yəni demək, şikayətimiz yox idi, işləyirdik, gül kimi işləyirdik. Yanımızda dayanırdılar, işləyirdik. Bu London maşınları deyir sizdə? Hə, sağ ol. Badimzan deyirlər, hansı ki. Aydın. Allah köməyiniz olsun, çox sağ olun işlərin üçün. Minnətdarıq. Sizə sağ olun. Çox sağ olun. İşsizlik həddi mən artıq çoxdur. Kimin də maşını var, amma taksi işləyir. Yəni, bütün o işdə işləyənlər də işdən çıxıb saat 6-dan sonra şirkətə yazılır, deyilir ki, olmasa 5 manat, 10 manat olsa artıq qazanırlar. Yəni, iş dolançı, məvacib aşağı, iş yox. Ona görə də amma ancaq bu işlə fəaliyyət edəsində. Ona görə də taksinin dəyəri bir-birindən aşağı düşür. Taksinin sayı artırsan, dəyər aşağı düşür. Rəhbərləri pul qazanırlar, həm də belə zəhmətin
zahmatı fikirləşən yoxdur ki, zahmat çox aşağı səviyyədə yaşayır. Yəni biz onlar özləri üçün orada oturur. 23 il 24 ildir ki, mən burada taksi fəaliyyəti ilə məşğul olam. Bu yoldaş məndən də qalmışdır. Yəni biz burada dolanırdıq normaldan. Son bu şirkətlər çıxandan demək olar ki, daha önce biz yerə çörək aparmağı gündəlik çətinini çəkirik. Yəni gündəlik rasxodumuzu deyəndə çıxaranda sevinirik ki, şükür bu gün yaşadık. Yəni budur bizim məqsədimiz. Biz yəni yaşamaq üçün mübarizə, mücadilə edirik. Əlbəttə narahat edir. Benzinin qiyməti günü-gündən qalxır. Taksinin qiyməti yenə həmin kimi ucuz gündən-günə düşür qiymətlər. Bu da bizi əlbəttə çox narahat edir. Təxmini? Günləri belə rastlad uzadır. Çıxmaqla günə 10 manat, 15 manat pul qalır. Həqiqətən də hər şeyin qiyməti qalxır, taksinin qiyməti düşür. Yəni bu, buna bir məntiqli cavab tapa bilmirəm ki, yəni bu taksin qiyməti niyə düşməlidir? Yəni bu benzinlə işləyir. Bu benzin qalxıbsa, hər şey qalxıbsa, bunun da qiyməti qalxmalıdır məncə. Yəni görürsünüz ki, lap elə mən özüm müştəri olum misal üçün. Görürsünüz burada Nərmanovdan sifariş verirəm sahil metrosuna. Bu 2 manat pul yazır. İnanırsınız ki, adam utanır ki, mad verib düşməyə. Yəni bu biz 4 nəfər sifariş veririk ki, sahil metrosuna gedirik Nərmanovdan. Sifariş veririk. Taksi gəlir, 4 nəfər minir, elə bir ki, avtobusa minirik də. Yəni, hələmizə 50 qəpik pul düşür. Belə deyək. Elə bir ki, avtobusla gedir. Amma halbuki taksi ilə gedirik. Yəni, həqiqətən də bu sifarişlər məncə, bəzi bu nömrələr var bu sifarişlər. Çox həddindən artıq ucuz aparırlar. Yəni, bu şofer də evinə bir, məncə çörək aparmalıdır. Yəni, buradan 2 maada heç bir şoförə istəyir maşın tokla işləsin, istəyir benzinlə, istəyir salyalkanı. 2 manata buradan sahil metrosuna valla mən düşünürəm ki həddindən artıq azdır. Bax belə müştəri kimi düşünürəm ki həddindən artıq azdır. Yəni ən azı heç olmasa bunu 3 manat elə, 4 manat elə, 3.50 elə, nə bilmirəm 2 manat, yəni 4 nəfər minəndə elə bir avto, elə bir Baku basa minmirsən.